AKP'nin faaliyette olan sədri Anliyində, Ermənistan, Azərbaycan, Füzuli ve Zəngilan rayonlarında 92 min mina xəritəsini 15 saxlanılan erməninin təhvil verilməsi müqabilində təqdim etməsini alqışlayıb. Trendin məlumatına görə bu barədə AKP'nin sədri öz Twitter səhifəsində yazıb. Anliyində qeyd edib ki, saxlanılan daha 15 erməninin Azərbaycan tərəfindən azad edilməsini və Ermənistan tərəfindən minalanmış ərazilərin xəritələrinin verilməsini alqışlayırıq. Ümid edirik ki, etimadın yaradılması ATƏT-in Minsk qrupu həmsədrlərinin himayəsi altında davamlı həll yolu açacaqdır. Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstandakı böhran üzrə xüsusi nümayəndəsi Toygo Klar, Ermənistanın Azərbaycan, Füzuli və Zəngilan rayonlarında 92 min mina xəritəsini 15 saxlanılan erməninin təhvil verilməsi müqabilində təqdim etməsini alqışlayıb. Trendin məlumatına görə bu barədə Klar öz Twitter səhifəsində yazıb. Xüsusi nümayəndə bildirib ki, Bakıdan və İrəvandan əla xəbərlər var. O, saxlanılan ermənilərin buraxılmasını yaxşı hal kimi qiymətləndirib. Azərbaycana isə vacib olan mina xəritələri təqdim edilib. Ermənistan blokunun üzvü Artur Kazinyanın yaydığı məlumata görə Ermənistan ordusunun generalı Grigori Xaçaturov ordudan qovulub. Məlumatda bildirilir ki, rəsmi İrəvan Xaçaturovla müqaviləni uzatmayıb və erməni general ordudan tərxis olunub. Qeyd edək ki, Xaçaturov Ermənistan ordusunun Azərbaycanın Qazax-Tovuz bölgəsi ilə həmsərhəd ərazilərə cavabdeh olan 3-cü ordu korpusuna rəhbərlik edib. O, 2020-ci ilin iyul ayında Tovuz rayonu istiqamətində xain hücum əməliyyatına da komandanlıq edib. Amerika Birləşmiş Ştatlarının National Interest Jurnalında hərbi ekspert Mark Abishoff'un məqaləsində Rusiyanın Kırım'ı ələ keçirdikdən sonra Qara Dəniz bölgəsində NATO'ya mümkün müharibədə sürətli və inandırıcı qələbə şansı bıraxmadığını bildirir. Qara Dənizdəki mövcud qeyri-sabitliyin mərkəzində Kırım'ın status olduğunu qeyd edən müəllif, bu kontekstdə Kiyevin bir neçə qərb dövləti ilə birlikdə Rusiyanın yaxınlığında hərbi təlimlər keçirərək Ukraynanın ərazi bütövlüyünü qorumaq üçün simvolik addımlar atdığına da diqqət çəkir. Ukrayna Prezidenti Vladimir Zelenski Odessa səfəri zamanı deyib ki, Ukrayna istehsalı Neptun raket kompleksi rəsmi olaraq ölkənin dəniz qüvvələrinin xidmətinə təhvil verilir. Zelenski əlavə edir ki, yeni sahil raket sistemi Qara və Azov dənizlərində Rusiya təcavüzünə qarşı kifayət qədər effektiv mübarizə aparmağa imkan verəcək. Taliban hərəkatının döyüşçüləri son 24 saat ərzində Əfqanistanın 13 rayonunu nəzarət altına ala bilib. Bu barədə Pakistan mətbuatı bildirir. Bu, talibancıların belə qısa bir vaxtda ələ keçirməyə müvəffəq olduğu rayonların maksimal miqdarıdır. Xüsusi halda taliblər Badaşan əyalətində 9 rayon və ölkənin şimal-şərqindəki Tahar əyalətində 2 rayon, şərqdə 1 rayon, Qəndahar əyalətində isə daha bir rayon üzərində nəzarəti ələ keçiriblər. Kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə hal-hazırda taliblər ölkənin 370 rayonundan 110-undan nəzarət edirlər.